Aparıcı Zaur Baxşəliyev başqa verilişlərdə qonaq olmamasının səbəbini açıqlayıb. O, verilişinə qonaq olan aktyor Elşan Orucovun başqa efirə getməkdən qorxursam, biri ki aparıcı var ki getmir, biri də sən sözlərinə belə reaksiya verib. Qorxacaq nəyimsə yoxdur. Düşünmürəm ki təcrübəsi illərə hazır cavablığı olan mən buna görə arasa getməyim. 7 gün efirdəyəm, həftədə 5 gün bizimləsən, həftə sonunda burada. Hələ bir sürprizimiz var. Instagram, YouTube layihələrim var. Çox hörmət etdiyim yerə gedirəm.